canın eynirəm. Yoxsan yanımda. Heykəl görünürəm gözlərə indi. Müqəvva olmuşam eşqin bağında. Məndən nə almasan qalsın sənindir. Mənim günəşimsən, sənin ayın mən. Sən gecəyə həsrət, mənsə gündüzə. Mən sənə tam arzı, sən mənə xəstə. Sarılıb ağlamaq günahmı bizə? Nəmli gözlərinə qurban olduğum. Qəmli sinəm üstə rahatlan biraz. Görüşsək, kimsəyə söz açma bundan. Dilinin ucuna ayrılmışıq yaz. Neyləyim sən yoxsa nəyər? Dünyamın sərvətini neyləyim sən yoxsa nəyər? Ahirətin cənnətini neyləyim sən yoxsa nəyər? Sahilləri kırmızı.